Herkese selamlar. Bugün 3 yanvardır ve demiyorlar ki 2026-cı ilə daxil olduq və həmişə olduğu kimi yenə də bu videoda sizə ilk öncə öz irəliləyişimdən bir xəbərdarlıq etmək istəyirəm. Öz macəramda yaşadığım şeyləri sizə bildirmək istəyirəm. Demək olar ki, artıq bir həftədən çoxdur ki, mən daha çox müştəri axtarışına çıxmışam. Çünki artıq İlk müştərimdən yığdığım nəticələri istifadə edib daha çox müştəri ilə çalışmaq istəyirəm. Onlara daha çox nəticə gətirməyi planlaşdırıram və artıq demək olar ki, bir həftədən çoxdur ki, mən müştəri axtarışına çıxmışam və həqiqətən də müştəri axtarışı çox bildiyiniz qədər asan bir şey demək deyil. Müştəri axtarışı həqiqətən də çox çətindir. Çünki mən bu işə təzə başlayıram və həqiqətən də hələ heç bir mükəmməl bir nəticəm yoxdur. Sıfırdan başlayıram, sıfır bacarıq, sıfır bilik, amma tam disiplinli bir şəkildə hər gün davam edirəm. Düz nə qədər də çətin olsa da bilirəm, əslində bu çətinliklər olacaq, amma yenə də hər gün asan da olsa, çətin də olsa yenə də davam edəcəm. Çünki bilirəm ki, bu çalışmaların nəticəsində müştərimin Instagram hesabına və yaxud da Facebook hesabına daha çox müştəri gətirəcəyimi düşünürəm, ona daha çox nəticə gətirəcəyimi düşünürəm və bu nəticələrdən istifadə edib daha çox müştəriyə daha çox nəticə gətirəcəyimi düşünürəm. Və bəzən də bu etdiyim çalışmaların nəticəsində, yəni müştərimin Instagram hesabında paylaşdığım post, reels, storylər bəzən yaxşı nəticə vermir, amma mən yenə də dayanmıram, hər gün çalışıram, hər gün daha yaxşı nəticə gətirmək üçün, daha yaxşı reelslər, postlar paylaşmağa çalışıram, daha yaxşı reelslər, postlar düzəltməyə çalışıram və ümid edirəm ki, bu çalışmalarım bir gün nəticə verəcək. Bu həyatda uğur qazanmaq istəyən hər bir insan yaşadığı bir his var və bu his uğursuzluq hissidir. Və uğur qazanmaq istəyən hər bir insan uğursuzluq hissini yaşayır və onlar ilk uğursuzluğunda ağıllarına mənfi düşüncə düşünərək heç bir addım belə atmırlar. Çünki onlar ilk uğursuzluğunda beyinlərində düşünürlər ki, mənim bu etdiyim iş bəlkə alınmaz və yaxud da onlar ilk uğursuzluqla rastlaşanda onlar düşünürlər ki, mənim ağlımdakı bu iş fikri və yaxud da mənim ağlımdakı bu ideyaları reallaşdırmaq mümkünsüz formadadır. Yəni onlar bu mənfi düşüncələrə qapılıb uğur qazanmaq istəyərkən birdən-birə uğur qazanmaq istəmirlər, yəni bir addım belə atmaq istəmirlər. Çünki onlar ilk uğursuzluqlarında özlərinin inamını itirirlər. Amma əsl uğur qazanmaq istəyən insanlar isə uğur qazanmağın arxasında bir neçə uğursuzluqların olacağını çox yaxşı bilirlər və onlar ilk uğursuzluqlarında dərslər çıxardıb yola davam edirlər. Hədəflərini irəliləyən yolda uğursuzluq əslində problem deyildir. Burada əsas problem o uğursuzluq yarandığı halda o uğursuzluqlarla necə başa çıxdığımızdır. Çünki bir çox insan uğursuzluqla rastlaşanda onlar dayanmaq qərarına gəlirlər. Çünki onlar ilk uğursuzluqlarında özlərinə qarşı inamını itirirlər. Çünki düşünürlər ki, bu etdiyi çalışmalar da həmişə belə nəticəsiz qalacaq. Amma əsl uğur qazanmaq istəyən insanlar isə bu uğursuz olduqları halda bu uğursuzluqlardan dərslər çıxardıb yola davam edirlər. Çünki onlar bu uğursuzluqlardan nəyin səhv, nəyin düz olduğunu analiz edib səhvləri düzəldirlər və yola doğru şəkildə davam edirlər. Uğursuzluq çox vaxt səhv başa düşülür. Bir çox insan uğursuz olanda özlərini bacarıqsız və yaxud da özlərini zəifsiz və yaxud da özlərini heç bir işə yaramayan bir insan kimi başa düşür. Sadəcə uğursuzluq demək, sən sadəcə bir yol sınadın və o yol sənin üçün doğru yol deyildi. Bu qədər sadə. Sən sadəcə bu yolda nəyin səhv, nəyin düz olduğunu analiz edirsən və o səhvləri düzəldirsən və bir dahaki uğursuzluqda da yenə eyni səhvlər olarsa, sən yenə də eyni şəkildə düzəltməyə çalışırsan. Və bu uğursuzluqlar nəticəsində sən nəyin səhv, nəyin düz olduğunu tapırsan və yenə dediyim kimi səhvləri düzəldib daha doğru şəkildə istədiyin o uğuru, istədiyin o nailiyyəti qazanmış olursan. Amma bir çox insan ilk uğursuzluqlarında, yəni ilk səhvlərində düşünürlər ki, bu etdiyi səhvlər hər zaman bu cür səhv olaraq qalacaq. Amma əgər ki, sən bir səhv edirsənsə, sən onu düzəldirsənsə,
böyük ehtimal ki, sən o istədiyin uğur qazanmış olacaqsan. Çünki bir çox insan ilk uğursuzluqlarına dayanırlar, çünki onlar etdiyi səhvləri düzəltmək istəmirlər. Bir çox insan uğursuzluqdan qorxmağının əsas səbəblərindən biri başqalarının fikridir. Çünki insanlar ilk uğursuzluqlarında düşünürlər ki, başqa insanlar onu gülünc hala salacaq və yaxud da başqa insanlar onun ilk uğursuzluqlarında yenə də onu hər zaman uğursuz olacağını düşünəcəklər. Yəni, insanlar bu cür mənfi düşüncələrə qapılıb heç vaxt başlamırlar və yaxud da başlayarkən yarımçıq saxlayırlar və yaxud da böyük bir işə başlayarkən heç vaxt risk almırlar. Amma sizin də bildiyiniz kimi risk olmasa heç bir uğur qazanılmır. Ona görə də elə biləcəyiniz ən gözəl şeylərdən biri xaricdən gələn səslərə bağlayıb, daxilinizi dinləyib yola davam etməkdir. Uğursuzluq əslində bir güzgüdür. Çünki uğursuzluq nəyin səhv, nəyin düz olduğunu bizə göstərir. Hansı vaxtda necə daha diqqətli olduğumuzu bizə dərslər vasitəsilə göstərir. Əgər ki, diqqətlə baxsanız, hər bir uğursuzluğun içindən bir dərs çıxartmaq mümkündür. Çünki hər bir insan uğursuz olduğu zamanda o uğursuzluqlara diqqətlə baxsalar, orada nəyin səhv, nəyin düz olduğunu analiz etsələr və o səhvləri düzəltməyə çalışsalar, əslində həqiqətən də uğur qazanmaq istəyən bir insan üçün bu səhvlər onlar üçün bir fürsət halına gələcək. Çünki onlar uğursuz olduğu zamanda bu səhvləri düzəldib o istədikləri uğurları daha rahat şəkildə əldə edə biləcəklər. Və uğursuzluq isə yenə də söylədiyim kimi nəyin səhv, nəyin düz olduğunu bizə sübut edir. Məsəl üçün, plan zəif ola bilər və yaxud da səhv bir şeyi səhv bir zamanda etmiş ola bilərsiniz və yaxud da strategiyanız zəif ola bilər. Yəni, siz bir əməl görürsünüzsə, bir hərəkət edirsinizsə və bu hərəkətin nəticəsində siz istədiyiniz o nəticəni əldə edə bilmirsinizsə, burada uzaqdan durub analiz etməyiniz kifayətdir və bu analizlərin nəticəsində siz nəyin səhv, nəyin düz olduğunu görürsünüz və səhvləri düzəltmək üçün növbəti dəfə sağlam bir addım atmış olursunuz. Uğursuz olduğunuz zamanda ən düzgün yanaşmalardan biri özünüzə sual verməyə başlamaqdır. Çünki siz uğursuz olduğunuz zamanda özünüzə nəyin səhv, nəyin düz olduğuna dair suallar versəniz, məsəl üçün, bu dəfə nə alınmadı və yaxud da mən nəyi, harada səhv etdim, yəni bu cür sualları özünüzə versəniz və cavabını tapsanız, burada əslində siz özünüzü günahlandırmış olmursunuz. Əksinə, siz burada daha da düşünürsünüz, daha da inkişaf edirsiniz. Çünki uğursuz olduğunuz zamanda burada əsas məqsəd özünüzü günahlandırmaq deyil, burada uzunca müddət fikirləşib ortaq bir nəticə gəlməkdir. Yəni, bu nəticəyə də gətirəndən sonra, yəni siz bir səhv edirsiniz və o səhvi uzaqdan durub analiz etdikdən sonra, doğru düzgün bir nəticəyə gəldikdən sonra, burada məqsəd sizi irəli aparır. Və sizin də bildiyiniz kimi, uğursuz olduğunuz zamanda ən düzgün yanaşmalardan biri sadəcə sakit durub analiz etməkdir. Uğurlu insanlar uğursuz olmadıqlarına görə uğurlu olmayıblar. Onlar sadəcə hər addım atdıqdan sonra, əgər ki, o addımda səhvlər varsa, onlar analiz eləyib yenə də hərəkətə keçən insanlardır. Yəni, onlar davam edən insanlardır. Və təbii ki, hər bir uğur qazanmaq istəyən bir insanın yolunda uğursuzluqlar olacaq. Çünki bu uğursuzluqlar uğuru qazanmaq istəyən gücləndirən şeydir. Və bu uğursuzluqların nəticəsində dərslər çıxartmaq lazımdır. Bu dərslərin nəticəsində daha da doğru şəkildə irəli getmək mümkündür. Və məsələn, mən özümdən sizə nümunə söyləmək istəyirəm. Sizin də gördüyünüz kimi, mən bu videonun başında söylədiyim kimi, mən artıq bir neçə müştəri axtarışına çıxmışam və bu müştərilərdə bir çox rəddə almışam, amma yenə də dayanmıram. Çünki bilirəm ki, bu müştəri axtarışlarından sonra bu ilk müştərimin yığdığım nəticələri istifadə edib daha çox müştəriyə daha çox nəticə gətirəcəyimi planlaşdırıram və ilk rəddlərdə belə dayanmıram. Çünki bilirəm ki, bu uğursuzluqların nəticəsində mən gözəl bir nəticə əldə edəcəm. Ona görə də əgər ki, siz də uğur qazanmağı çox istəyirsinizsə, bilə biləcəyiniz ən gözəl şeylərdən biri ilk uğursuzluqlardan sonra siz buradan dərslər çıxardıb yola davam etməkdir. Və bu videonun son mesajını da sizə söyləmək istəyirəm ki, siz əgər ki, uğur qazanmağı çox istəyirsinizsə, yəni içinizdə əsl uğur qazanmağa dair bir ciddilik varsa, uğursuz olacaqsınız. Amma
Bu uğursuzluqların nəticəsində siz dərslər çıxardıb daha doğru şəkildə sağlam addım atmalısınız. Siz sadəcə bu uğursuzluqların nəticəsində sakit qalmağı bacarmalısınız, analiz etməyi bacarmalısınız və nəyin səhv, nəyin düz olduğunu görüb bu səhvləri düzəltmək üçün hər gün çalışmalısınız. Və sizə buradan söyləmək istəyirəm ki, hər zaman özünüzə güvənin və bu yola davam edin. Sağ olun, özünüzə yaxşı baxın. Gələn videolarda görüşmək ümidi ilə.